Bugün Avropa Şurası Parlament Assambleyasının binası karşısında Avropada yaşayan bir grup Azerbaycanlı etiraz aksiyası keçirib. Aksiyanı hüquq müdafiəçisi Vidadə İskəndərli və siyasi fəal Elşad Məmmədov təşkil edib. Rədd olsun Əliyev! İlham Əliyev! Sən bizim bayrağı cırırsan! Sən bizim on parvalmaş bırakmasınasın aynı prazik! Mən də sənin dəduğla sənin şəkli cırıram! Bilgiriyyət, namussuz! Bütün siyasi məhbusları azaddır! Babəkə, Seymur Əziyə, Asifə, bütün siyasi məhbusları azaddır tələb edir! Sabah Dabdan Muxtarlı, Əfəmov Əliyev, Gruzi! С мешком на голове. Это позор для демократии Грузии и позор на всю Европу, что на территории Европы такие преступления происходят. За что? За то, что Грузия получает газ, нефть и свет из Азербайджана. За это они топтали демократию. То, что люди строили годами, веками, они топтали, затоптали за 2 секунды и испортили имидж всего Грузии и всего грузинского народа. Поэтому долой диктатуры, да здравствует свобода, да здравствует демократия. Вив ля демократи! Эфка Мухтария азатлы! Бабе Шашанли азатлы! Эймур Хази азатлы! Ирхам Алиев террорист! Фуад Ахмедли азатлы! Ирхам Алиев диктатор! Bütün siyasi mahpuslar! Ирхам Алиев вандалист! Азат olmalı! Ирхам Алиев с друзьями из окружения Путина, в том числе Иванишвили, они затоптали демократию, протерли ногами и испортили весь кавказский вот мужественный имидж, который человека сдают. За что? За то, что они в свою выгоду, не в выгоду своего народа, грузинского, дружеского, братского народа нашего, а именно в целях своих выгод. Так некрасиво, так поступают только подлые трусы. Настоящие мужчины так не поступают. Gördüğümüz gibi Azerbaycan'da kanunların işlemediği halde millet aparatının karşısı millet aparatının karşısındaki aksiyonlar sonra aklını çizmekten sonra bir faydası olmadı. Azerbaycanlı muhazirlerle Avrupa Parlamentosu'nun karşısında bir aksiyonu kesildiler. Ayın 24'ü de burada olacağım. Semer Seydov seni gözleyeceğim. Bir İbrahim Nehremli'ye göre bütün kanunlara ayak altına atmışsın. Zakir Qarolov, korrupsiya generalı Kamran Əliyev, Rüstəm Yusubov, siz məni yaxşı tanıyırsınız. Mənim Facebook səhifəmdə eşələnmək lazım deyil. Siz İbrahim Nehremlini həbs eləməlisiniz. Mən nə qədər ki haqqımı almamışam Avropa Parlamentinin qarşısında, bütün səfirliklərin qarşısında aksiyamı davam elətdirəcəm. Al olsun, Arif Paşayev, sənə səslənirəm. Geç, sez mən səni rəzil eləyəcəm. Necə ki, bax bu vəziyyətdə eləyirəm.